Ermənistan parlamentinin keçmiş deputatı Arman Aboyan hesab edir ki, Vaşinqtonda Bakı ilə İrəvan arasında əldə ediləcək anlaşma liderləri Brüssel görüşündə təsdiqlənəcək. Siyasətçi Qərblə, yəni Amerika, Britaniya, Avropa Birliği və Şərq, yəni Rusiya, İran və qismən Çin arasında Ermənistanla bağlı qarşı durmanın növbəti kəskin mərhələyə qədəm qoyduğunu iddia edib. Onun sözlərinə görə Qərb Rusiya və İranı sıxışdırmağa çalışır. Aboyan Türkiyə-Azərbaycan tandemini də Qərbə aid edib. Stat. Qərbin İran və Rusiyanı sıxışdırıb bölgədən çıxarmaq kimi problemi var. Şərq üçün isə hər şey əksinədir, özünü Cənubi Qafqazdan qovulmasına imkan verməyərək regionda möhkəmlənmək. İki proses və hər iki əsas amil bizim üçün vəziyyəti çətinləşdirir. Proseslərdən biri də Ukraynadakı hərbi qarşıdurmadır. Digəri isə Rusiya daxili, necə deyərlər, yenidən qurma prosesidir ki, onun aralıq zirvəsi Wagnerin Rusiya ərazisinə yürüşü idi. Əlbəttə, Qərb indi vaxt itirmədən öz planını superaktiv şəkildə həyata keçirəcək. Çünki Rusiyanın başının daxili problemlərə qarışdığını düşünür. Statın sonu. Aboyan Qərbin vasitəçiliyi ilə davam edən danışıqlar prosesinə də diqqət çəkir. Hazırda Ermənistan və Azərbaycan Xarici İşlər Nazirləri Vaşinqtondadır. Orada Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sərt moderatorluğu altında danışıqların növbəti round keçirəcəklər. İyulun 21-də isə Brüsseldə Vaşinqton razılaşmalarının kristallaşmasının davamı olaraq görüş planlaşdırılır. Ermənistanın cənubu, yəni Zəngəzur, artıq Amerika Birləşmiş Ştatları, İran, Rusiya və Avropa Birliyi arasında siyasi diplomatik münaqişə səhnəsinə çevrilib. Aboyanın iddiasına görə Amerika Birləşmiş Ştatları Qarabağ ermənilərini rəsmi Vaşinqton sərt tələbləri ilə onunla danışıqlara məcbur edir. O, bununla bağlı Vaşinqtondan təzyiqin olduğunu söyləyir. Onun fikrincə Qərblə Şərq çox yaxında regionda toqquşa bilərlər.